gün Azərbaycanda vaksinasiya prosesi sürətlə davam edir. Hətta bir gün ərzində 80 mindən çox peyvənd vurmaq imkanımız var. Hazırda bunu edirik. Bunu tibbi ərazi bölmələrini idarə etmə birliyi idarə heyətinin sədri Ramin Bayramlı deyib. Ramin Bayramlının sözlərinə görə, vaksinasiya ilə paralel olaraq digər qoruyucu tələblərə də əməl edilməlidir. Əminəm ki, qeyri-adi hal baş verməsə, bu ilin sonuna qədər xəstəliyi pandemiya səviyyəsindən çıxarıb, normal həyata yavaş-yavaş qayıda bilərik.